Rusiya-Ukrayna müharibəsində həlak olan azərbaycanlıların sayı artmaqdadır. Bölgə TV xəbər verir ki, döyüş əməliyyatları zamanı Rusiya tərəfində vuruşan daha 5 soydaşımız həyatını itirib. Həlak olan azərbaycanlıların adlarını təqdim edirik. Vəliyev Müşfiq Tofiqoğlu 19 may 1965-ci il təvəllüdlü, o Rusiya Federasiyasının Oryol vilayətinin Narişkino kəndində yaşayıb və 70-ci Qvardiya motatıcı alayının tərkibində xidmət edib. Əhədov Etibar Nəsrulluoğlu 22 dekabr 1971-ci il təvəllüdlü, Primorsk diyarının Fokino şəhərində yaşayıb. Ferzullayev Rüstəm Aslanoğlu 1 avqust 1998-ci il təvəllüdlü, Rostov vilayətinin Volgodonsk şəhərində yaşayıb. Babayev Mirsəfər Mirtağoğlu 17 avqust 1992-ci il təvəllüdlü, Tataristan Respublikasının Kazan şəhərində yaşayıb. Əliyev Mikayıl Şah İsmayıloğlu Lipetsk vilayətinin Zlobino kəndində yaşayıb. Qeyd edək ki, Rusiya-Ukrayna müharibəsi başlayandan bu yana müxtəlif mənbələrin məlumatlarına görə Rusiya ordusunun tərkibində döyüşlərdə həlak olan azərbaycanlıların sayı mütəmadi olaraq artır. Həlak olanların bir qismi Rusiya vətəndaşı, digərləri isə müxtəlif illərdə həmin ölkədə məskunlaşmış Azərbaycan vətəndaşlarıdır. Rəna Rövşənqızı, Bölgə TV.